Ramana qəsəbəsində yerləşən və məcburi köçkünlərin istifadəsinə veriləcək yaşayış kompleksinin tikinti işləri sürətlə davam edir. Bu yaşayış kompleksində həmçinin bağça və məktəb də olacaq. Yaşayış kompleksində 39 mərtəbəli bina inşa olunur. Bundan əlavə 280 nəfərli bağça, 1200 nəfərli məktəb və klub icma mərkəzi tikilir. Bakı şəhərində Ramana hal-hazırda durduğumuz qəsəbə Ramana qəsəbəsidir. Burada 1512 ailənin köçürülməsi nəzərdə tutulub. Demək olar ki, tikintilər yüksək sürətlə davam etdirilir. İlin sonuna kimi biz fikirləşirik ki, bura məcburi köçkünlərin köçürülməsi həyata keçiriləcək. Köçürülmə ilə bağlı komitədə komissiya yaradılıbdır və işçi qrupu var və bu işçi qrupunun araşdırmaları eyni zamanda komissiyanın əsas prioritet məsələsi daha çox ən ağır vəziyyətdə yaşayan məcburi köçkünləri müəyyən eləmək və onların köçürülməsini təmin eləməkdir. Ərazidə 1, 2, 3 və 4 otaqlı mənzillər tikilir. 1 otaqlı mənzil 36 kvadrat metr, 2 otaqlı 40, 3 otaqlı 76, 4 otaqlı mənzil isə 80-85 kvadrat metr olacaq. Ərazini içməli su ilə təmin etmək üçün 2 ədəd 1750 kubluq su hovuzu, 2 ədəd 500 kubluq suvarma su hovuzu inşa olunur. Tikintidə hal-hazırda 1300-1400 arası işçi qüvvəsi çalışır. Obyekti avqust ayı, sentyabr ayını tərtib etməyi nəzərdə tutulur. Qeyd edək ki, bu il Bakı, Sumqayıt şəhərlərində və regionlarda yeni qəsəbələr tikilərək məcburi köçkünlərin istifadəsinə veriləcək. Nəticədə 7000-dən çox məcburi köçkün ailəsi yeni mənzillərlə təmin olunacaq.